إنما المؤمنون الذين إذا ذكر الله وجلت قلوبهم بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين والصلاة والسلام على أشرف الأنبياء والمرسلين سيدنا محمد وعلى آله وصحبه أجمعين أما بعد قايدalardan ikincisi منهج موسوسند olan قايدalardan أن مصدر التشريع والدعوة والعبادة هو القرآن والسنة الصحيحة أمرlerin ve قادغaların dəvətin və ibadətin məsdəri Quran və səhih sünnədir. Demək, ikinci qayda, əmirlər, qadağalar, dəvət və ibadətin məsdəri Quran və səhih sünnədir. Allah Teala Ərəf surəsi 3-cü ayədə buyurur, İttəbi'u mə unzilə iləykum min Rabbikum və lə tettəbi'u min dunihi əvliyyə. Rəbbiniz tərəfindən sizə nazil olana, nazil edilənə tabi olun. Ondan başqa havadarlara uymayın. Əl-i İmran surəsi 132-ci ayədə Allah təala buyurur: "Və atiyullaha və rasula ləalləkum turhamun." Allaha və rasula itaat edin ki, rəhm olunasınız. Zuxruf surəsi 43-cü ayədə buyurur: "Fəstəmsik billəzi uhiya ileyk." Sənə olunan vəhidən möhkəm yapış. İnneke ala sıratı müstəqim. Həqiqətən sən doğru yol üzərindəsən. Hücurət surəsi 1-ci ayədə Allah təala buyurur. Yə eyyuhəlləzinə əmənu lə tüqəddimu beynə yədəyilləhi və rasuli. Ey iman gətirənlər, Allahın və rasulunun qarşısına keçməyin. İsra surəsi 36-cı ayədə buyurur. Və lə təqfü mə ləysə ləkə bihi ilm. İnnəs-səmə vəl-basarə vəl-fuədə. Kullu ulaika kana anhu mas'ula. Elmin olmayan bir işin ardınca düşmə. Həqiqətən qulaq, göz və qəlb etdiyi işlər haqqında sorumludur. Və Nəcm surəsi 3-cü ayədə isə buyurur: "Və mə yantiqu anil hava in huwa illa vahyun yuha." Yəni Peyğəmbər sallallahu əleyhi və səlləm öz kefindən danışmır. Onun danışdığı yalnız ona olunan vəhidir. Və həmçinin Peyğəmbərimiz sallallahu aleyhi və səlləm buyurur, Təraktu fikum şeyəyni, lən tadillu bə'dəhumə, kitaballahi və sünnəti. Sizə iki şey bıraxmışam və ondan sonra heç vaxt azmazsınız, Allahın kitabı və mənim sünnəmdir. Şeyh Fozan Hafizəullah buyurur ki, və hədə min təməmi mə səbəqə və iqamətil ədilləti aleyhi. Və bu, əvvəlki, o birinci qaydanın tamamıdır və onun üçün gətirilən dəlillərdir. Və huvə ənnəl əmələ lə yəkunu məqbulən indəllah illə idə kənə müvafiqan limə ənzələhullahu minəl kitəb və sünnə. Yəni, əməl Allah qatında qabul olmaz Allahın nazil etdiyinə müvafiq olmadıqca, yəni Quran və sünnəyə müvafiq olmadıqca. Fə in kənə müxalifən limə ənzələhu Allahu, fə innəhu yəkunu mərdudən alə sahibihi. Əgər Allahın nazil etdiyinə müxalif olarsa, yəni o əməl sahibinə qaytarılır, yəni qabul olunmur. Necə ki, Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur, Mən amilə amələn, leysə aleyhi əmruna, fəhvə raddun. Kim bir əməl edərsə, o əməldə bizim əmrimiz yoxdursa, o rəddir, qabul olunmur. Və hədil əyət və hədil əhədis tuəkkidu hədəl mə'nə. Yəni, bu ayələr və bu hədislər bu mənanı daha da gücləndirir. Və huvə ənnəhu la buddə lil muslimil amili min ittibai sünnə vəl əməl bil Qur'an və sünnə. Yəni, əməl edən müsəlman sünnəyə tabi olmalıdır. Yəni, əməl Quran və sünnədən qaynaqlanmalıdır. Və tərku mə xaləfəl kitəbə sünnə minəl ərai və minəl ibadət və min cəmiət təsarrufəti ləti tuxaliful kitəbə sünnə.
Quran və sünnəyə müxalif olan rəyləri, ibadətləri və bütün hərəkətləri tərk etməlidir. Lənnəhu abudun məmurun bil ittiba. Çünki insan insana əmr olunub, tabiçiliyə əmr olunub. Və ati'ullaha və ati'ur rasul. Allaha və rasula itaat edin. Fəttaatul mutlaqa lillahi əzzə və cəl. Mütləq şəkildə itaat Allaha məxsusdur. Və kədəlikə ta'a li rasulihi sallallahu aleyhi və səlləm və həmçinin Peyğəmbər sallallahu aleyhi və səlləmə məxsusdur. Liənnəhu lə yəmuru illə bimə əmərəhullahu bih. Çünki Peyğəmbər sallallahu aleyhi və səlləmdə yalnız Allahın əmr etdiyini buyurur. Nəcm surəsi 3-4-cü ayələrdə Allah Teala buyurur: "Və ma yantiqu anil hawa in huwa illa wahyun yuha." O öz kefindən danışmır. Onun danışdığı yalnız ona olunan vəhidir. "Və huwa muballighun anillahi subhanahu wa ta'ala." O Allahdan çatdırandır. Yəni Allahın dediyini insanlara təbliğ edəndir. "Və huwa ma'sumun." Yəni, Peyğəmbər s.ə.v. məsumdur. Yəni, risalətin təbliğatında məsumdur, xətasızdır. Əmmə qeyru rəsul s.ə.v. minəl xalqi fəinnəhu innəmə yuta'u idə kənə müttəbiən li rəsulilləhi s.ə.v. Amma Peyğəmbər s.ə.v.dən başqa hər bir kimsə Peyğəmbər sallallahu aleyhi və səlləmə tabi olduğu təqdirdə ona tabi olunur, itaət olunur. Yəni, başqasına müstəqil şəkildə itaət olunmur. Yəni, başqasının dedikləri Peyğəmbər sallallahu aleyhi və səlləmin Allahın dediklərinə uyğun olduğu halda itaət olunur. Fə əhlül ilm yuta'una izə kənə mə yəqulunəhu müvafiqan limə cəə bihir rəsulü sallallahu aleyhi və səlləm. Hətta ilm əhli belə, alimlərə, ilm əhlinə itaət olunur. Nə vaxt ki, onların dedikləri Peyğəmbər sallallahu aleyhi və səlləmin gətirdiyinə müvafiqdir. Fəta'atuhum təbəən lita'atir rəsuli sallallahu aleyhi və səlləm. Onlara itaət Peyğəmbər sallallahu aleyhi və səlləmə itaətə bağlıdır. Yəni, onların dedikləri Peyğəmbər sallallahu aleyhi və səlləmin dediklərinə, dediyinə uyğun gələrsə, onda tabi olunur, itaat olunur. Əmmə mən axta və xaləfəl kitəbə sünnə fə innəhu lə yuda. O ki, qaldı onlardan biri xəta edərsə və Quran və sünnəyi müxalif olarsa, onda itaat olunmur. Və buna görə Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, lə ta'atə li məxluqin fi ma'siyyətil xaliq. Xaliqə, yaradana, üsyanda heç bir məxluqa itaət yoxdur. Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur, İnnəmə ta'atu fil ma'ruf. İtaət yalnız yaxşı işlərdədir. Və lihədə yəqulu cəllə və alə. Və buna görə Allah Teala Quranda Nisə surəsi 9-cu ayda buyurur, Yə eyyuhəlləzinə əmənu, ati'ullaha və ati'ur-rasulə və ulil-əmri minkum. Ey iman gətirənlər, Allaha itaət edin və Rasuluna itaət edin və əmirsizdən olan əmir sahiblərini itaət edin. Alimlər buyurur, Əmər Allahu bi ta'ati və əmər bi ta'ati rəsuli və ta'ati ulil-əmri min əhlil-ilmi vəl-umara. Yəni, Allah Teala özünə itaəti, Rasuluna itaəti və əmir sahiblərinə, elm əhlindən olan həmçinin əmr sahiblərinə itaati buyurdu. Və ulul əmr və əmr sahibləri deyildiyi zaman bura aiddir alimlər və əmirlər, başçılar. Əlləzinə biyədihim əmr. O kimsələr ki, işin yüyəni onların əlindədir. Fətəcibu ta'atuhum. Onlara itaat vacibdir. Ləkin bi qeyd ən təkunə fīmə əmərə bihilləhi və rəsulü. Yəni, bir qeydlə ki, onların dedikləri Allahın və Rasulunun dediklərinə uyğundur. Lə təkunu fīmə xaləfə əmrəllah və rəsulü. Və Allahın və Rasulunun dediyinə müxalif olan şeylərdə itaət yoxdur. Lə ta'atə li məxluqin fī məsiyyətil xaliq. Çünki xaliqə Allaha üsyanda
heç bir məxluqa itaət yoxdur. Vəli hədə ləm yukərrir subhanəhu və tə'alə əd-da'atə ma'ulil əmri, liənnəhum lə yuta'unə istiqlələn. Və buna görə də ayədə itaət sözü, yəni üçüncü dəfə təkrarlanmadı. Yəni, ati'u Allah və ati'u Rasul və ulil əmri minkum. Yəni, və ati'u sözü yəni, istifadə olunmadı. Yəni, bu da onu bildirir ki, onlar müstəqil şəkildə itaət olunmur. Və ləm yəqulu və ati'u lil əmri minkum. Bəl atafa və alə ta'atillahi və rasuli. Və onlara itaəti Allaha və Rasuluna itaətə bağladı. Yəni, onların dedikləri Allahın və Rasuluna, Rasulun dediklərinə uyğundursa, onda itaət olunur. Yəni, onlar müstəqil şəkildə itaət olunmurlar. Fələm yükərrili fi'lə mə zikrim kəmə kərrərəhu mə'ar Rasulü sallallahu aleyhi və səlləm hədə sirrə fit təbiril iləhi. Və buna görə təfsirin yəni, incəliklərindəndir ki, burada itaət sözünün zikr olmaması onu bildirir ki, onlara, alimlərə və əmir sahiblərinə müstəqil şəkildə itaət olunmur. Və innəmə yudaunə təbəən li rasulilləhi sallallahu aleyhi və səlləm. Onlara olunan itaət Peyğəmbər sallallahu aleyhi və səlləmə itaətə bağlıdır. Sonra müsənnif, yəni müəllif rahimahullah, həfizahullah deyir ki, demə, həmçin dəvətin də, ibadətin də məsləri, qaynağı Qur'an və sünnədir. Mə təliqukum ya səməhədə şeyx, yəni bunu şeyx Fovzana sual şəklində verir ki, buna qarşı mövqeyiniz necədir? Və şeyx də buyurur ki, Allah Teala buyurur, وَالسَّابِقُونَ الْأَوَّلُونَ مِنَ الْمُهَاجِرِينَ وَالْأَنْصَارِ وَالَّذِينَ اتَّبَعُوهُمْ بِإِحْسَنِ mühacirlərdən və həmçində ansarlardan öndə gedənlər, birinci İslama gələnlər və həmçinin onlara tabi, bu yaxşı oldu, yaxşı yolda onlara tabi olanlar hədə yədul alə ittibai mənhəci sələf minə sahabəti və təbi'in və mənsərə alə nəhcihim və bu da dəlalət edir ki, sələflərin mənhəcinə, sələflərin yoluna sahabələr və həmçinin onlara tabi olanların yolu ilə getməyə dəlildir. لِأَنَّ السَّلَفَ الصَّالِحِ كَانُوا يَسِيرُونَ عَلَى مَنْهَجِ الرَّسُولِ صَلَّى اللَّهُ عَلَيْهِ وَسَلَّمْ Çünki salih sələflər Peyğəmbər sallallahu aleyhi və səlləmin mənhəci üzərində gedirdilər. وَهُمْ أَحْرَى بِفَهْمِ الْكِتَابِ وَالسُنَّةِ Və onlar Qur'an və sünnəni başa düşməyə daha layiq və həmçinin doğruya, düzgünə daha yaxındırlar və artıq işlərdən də, çətin işlərdən də daha uzaqdırlar. Kanu harisina ciddən alə ittiba'il kitab və sünnə və onlar Qur'an və sünnəyə tabiçilikdə çox həris idilər. Və lihədə əthnə aleyhimullah cəllə və alə və əthnə aləlləzina ittəbəuhum bi ihsan və buna görə də Allah Teala onları tərifləyir və həmçinin bu yaxşı yolda onlara tabi olanları da tərifləyir. Hum yuta'una və yuttəbə'una təbə'an li rasulillahi sallallahu aleyhi və səlləm. Hətta onlar da Peyğəmbər sallallahu aleyhi və səlləmə tabi olduqlarına görə tabi olunurlar. Yəni, onlara da tabiçilik müstəqil şəkildə deyildir. Liənnəhu lə təcibu ta'atu məxluqin istiqlələn illə rasulullahi sallallahu aleyhi və səlləm. Yəni, heç bir məxluqa müstəqil şəkildə itaət vacib deyildir Peyğəmbər sallallahu aleyhi və səlləmdən başqa. Yəni, müstəqil şəkildə itaət olunan Muhammed sallallahu aleyhi və səlləmdir. Yəni, təzim olunan yeganə imam Muhammed sallallahu aleyhi və səlləmdir. Əmmə mən ədəhu fə innəhu yudda'u bi şart ən yəkunə müttəbiən lirrasuli sallallahu aleyhi və səlləm. Ondan başqası itaət olunur bir şərtlən ki, o da Peyğəmbər sallallahu aleyhi və səlləmə tabi olanlardan olsun. Müvafiqan limə cəə bihir rasulü sallallahu aleyhi və səlləm və Peyğəmbər sallallahu aleyhi və səlləmin gətirdiyinə müvafiq olsun. Və bu da elm əhlinin gətirdiyi mənalardır. Və dəlilu fi zəlik huvəl kitab və mə səhə an rasulillahi sallallahu aleyhi və səlləm. Və bu barədə dəlil Allahın kitabı və Peyğəmbər sallallahu aleyhi və səlləmdən sabit olan səhih hədislərdir. Hədə huvə dəlilu ləzi yu'təməd lə əqvalun nəs və iştihadatun nəs. Yəni, etimad olunan dəlil elə budur. Quran və hədislərdir.
insanların sözləri və insanların ictihadları deyildir. Və insaluhat niyyatuhu və in kathura ilmuhum fə innahum iza waqa'u fi şey'in min al-xata'i fə inna xata'ahum yutajannab və yu'xadu bis-savab. Yəni alimlərin niyyətlərinə qədər sağlam olsa da, düzgün olsa da və onların elminə qədər çox olsa da və onlar düşdükləri xata, səhv məsələlərdə onlara tabi olunmur və o xatalardan çəkinilir. Amma doğru olan isə onlardan götürülür. Amma yenə onların xatası, onlar ictihad edib səhvə yol verdikləri zaman onlar özləri yenə savab qazanırlar. Necə ki, Peyğəmbər sallallahu aleyhi və səlləm hədisdə buyurur: İzə ictəhədəl həkimu fə asabə fələhu əcran və in ictəhədə və in ictəhədə fə axta fələhu əcrun vahid. Əgər alim, hakim ictihad edərsə və ictihadı doğru çıxarsa, ona iki əcir, iki savab vardır. Yox, əgər düzgün çıxmazsa, ona bir savab vardır. Və onlar öz ictihadlarına görə savab qazanırlar, hətta xataya yol verdikləri zaman. Lakin, lə təcüzu mütəbəətül xata. O ki, qaldı bizə, yəni bizə, biz o xataya tabi ola bilmərik, xataya tabi olmaq bir caiz deyildir. Və nəhnu nara ənnəu xata, lakin mətə yəkun xata, yəkun xata idə xalifət dəlil. Və xata da, səhv də nə vaxt olur? Dəlilə müxalif olduğu zaman. Nə vaxt dəlilə müxalif oldusa, o xatadır, səhvdir. Və ləkinnəl qali idə kənə ləm yətəəmmədil xata vəl müxalif fə innəhu yəkunu məcuran alə iştihadihi. O xataya yol düşən, yol verən insan, yəni alim, xatanı qəsd etməzsə, yəni müxalif olmağı qəsd etməzsə, yəni qəsdən məqsəd yönlü xəta etməzsə və qarşı çıxmazsa, o savab qazanır öz ictihadına görə və niyyətinə görə, qəsdinə görə. Və ləkin lə yəcüzü limən ərafə ənəhu muxti ən yütəbi'uhu alə xatahi. Və onun xəta olduğunu bilən kimsəyə xətasına tabi olmaq icazəli deyildir. Və innəmə yütəbi'uhu alə savabihi və mə asabə fihi. Yalnız onun dediyi sözlərdən doğru olana, düzgün olana tabi olur. Necə ki, İmam Malik rahimeullah buyurur: Kulluna raddun və mardudun aleyhi illə sahibə hədəl qabr. Yəni, bizdən hər birimiz kiməsə, yəni rəddiyələr verir və bizə də qarşı rəddiyələr olunur, amma bu qəbrin sahibindən başqa, yəni Peyğəmbər sallallahu aleyhi və səlləmdən başqa. Yəni, hər bir kəsin sözü götürülə də bilər, bilinər və rədd oluna da bilər. Amma Peyğəmbər sallallahu aleyhi və səlləmdən başqa İmam Əhməd rahimeullah deyir ki: Əcibtu li qavmin araful isnada və sıhhatahu yəzhəbuna ilə rəyi Sufyan əl-Thəvri. Vallahu ta'ala yəqul: Fəl-yəhzəri ləzini yuxalifun ən əmlihi ən tusibəhum fitnətun əv yusibəhum əzəbun əlim. Deyir, mən o insanlara təəccüb edirəm ki, onlar isnadı, yəni hədisin isnadını, hədisin isnadının səhliyini bilirlər və bununla yanaşı Süfyan əs-Səvrinin görüşünü götürürlər. Allah Teala buyurur Nur surəsi 63-cü ayədə: Onun əmrinə qarşı çıxanlar onlara üz verəcək fitnədən və düçar olacaqları ağrıdıcı əzabdan həzər etsinlər. İbn Abbas, yəni budur İbn Abbas radiyallahu anhümə deyir ki: Yuşiku ən tənzilə aleykum hicaratun minəhsəmə. Yəni qorxuram ki, sizin üzərinizə göydən daş yağar. Aqulu qala Rasulullahi və təquluna qala Əbu Bəkr və Umar. Mən deyirəm, Allah Rasulü belə söylədi, siz isə deyirsiniz ki, Əbu Bəkir və Ömər belə dedi. Hədə fi məsələti təmətdü bil umrati iləl həcc və hiyə məsələt iştihadiyyə. Və ləkin ləmmə kən iştihad Əbu Bəkr və Umar və huma afdal ləmə ba'da nəbiyyə s.ə.v. ləmə kən iştihaduhuma müxalifən liddəli fə inə İbn Abbas radiyallahu anh qalə hədil məqalə. Yəni, bu da hansı məsələdə İbn Abbas radiyallahu anhuma bu sözləri söylədi? Təmətdü həcci haqqında. Hansı ki, bu iştihadi məsələ idi. Yəni, Peyğəmbər s.ə.v. təmətdü həccini buyurmuşdu, onun əfsəl olduğunu
Amma Əbu Bəkir və Umar radiyallahu anhuma isə, yəni başqa görüşdə idilər. Baxmayaraq ki, onlar Peyğəmbər sallallahu aleyhi və səlləmdən sonra ümmətin ən əfzəl kişiləri idi. Amma onların iştihadları dəlilə müxalif olduğu zaman İbn Abbas radiyallahu anhuma bu sözü söylüyor. Yəni, qorxuram, yəni sizin üzərinizə de göydən daş yağar. Liənnəl müttəbi huvar rəsul sallallahu aleyhi və səlləm, çünki tabi olunan kimsə, Peyğəmbər sallallahu aleyhi və səlləmdir. Amma başqası isə nə qədər böyük də olsa, onun İslamda yeri əzəmətli də olsa, elmi də çox olsa, ona nə vaxt tabi olunur? Dəlilə müvafiq olduğu zaman. Və kəmə zəkarnə ənəhum məcurun alə iştihadiyyəm. Necə ki, qeyd elədik, onlar öz iştihadlarına görə savab qazanırlar. Necə ki, səhih hədisdə keçdi. Lakin lə yəcuzu mutəbəətum əl-xata, lakin səhvdə, xatada onlara tabi olmaq, onların ardınca getmək caiz deyildir. Bunu kifayətlənir. Allah təşkilələr sizin, o sallamə Muhammedun aləliyyə. إنما المؤمنون الذين إذا ذكر الله وجلت قلوبهم